Gəldi 100 lira hakimiyyətlə. Gedirəm. Deyirəm ki, qardaş, işlə təmin elə də. Sio, hələsi ağzın bağladı maskanı, çıxdı üzünü çevirədi, o telefonu da qoyur qulağına. Hə. Çıxdı getdi o isə. Gedirəm. Vətən müharibəsi qazisi Şirvan şəhər sakini İbadov Əli müharibə bitdikdən sonra iş üçün dəfələrlə dövlət orqanlarına müraciət etsə də, onun müraciətinə baxılmadığını deyir. Hazırda kirayə yaşadığını deyən Qarabağ qazisi işsiz olduğu üçün banka olan borclarını da ödəyə bilmədiyini bildirir. Əvvəla hamıya salam olsun, Azərbaycan xalqına salam olsun və Azərbaycanın müzəffər ordusu eşq olsun, yaşasın. Sizdən bir deyə xahiş edirəm. Bağa vətən müharibəsində iştirak eləmişəm, yaralanmışam. Füzuli Cəbrayı Şuşa istiqamətində bütün döyüşlərdə iştirak eləmişəm. Şuşada da yaralanmışam. Minamiyotun düşmən atdığı minamiyot nəticəsində sağ ombama qəlpə girib. Gəldim müharibədən. Baxan yoxdur. Sio, müharibə bitdi, hamı bizi unutdu. Baş travma. Ombada qəlpə. Borç xərc tökülüb banka. Kapital bank lap mənim başımı xarab eləyib. Yığır. Deyirəm, ha qardaş, işləmirəm, bəs iş yoxdur, hardan verim pulu? Yığır. Nəsə, kapital bankı qoyduq qırağa. Gəldi icra hakimiyyətlə. Gedirəm. Deyirəm ki, qardaş, bəs işlə təmin elə də. Sio, hələsi ağzın bağladı maskanı, çıxdı üzünü çevirədi, o isə. Telefonu da qoyur qulağına. Hə, çıxdı getdi o isə. Gedirəm məşğulluğa. Deyirəm ki, bəs qardaş iş ver də, şimdi vəziyyətim pis-pisdə kirayə qaldı, bəs kirayə pulunu ödəyə bilmirəm. Hə, məşğulluq mənə deyir ki, sən keçən ilin dekabr ayında ərzə vermisən özünə məşğulluq üçün. Dönər aparatı vermişəm ya, dönər aparatı. Heç ondan bir xəbər yoxdur. Dekabr ayından harca bu aya kimi. 7-8 ay olar, saymamışam. 7-8 ay olar, heç xəbər yoxdur. Deyirəm, bəs dönər aparatından xəbər yoxdur. Heç olmasa iş ver, gedim işləyim. Yoxdur, deyir. Bəs nə qarım? Gedirəm sosial müdafiə naziriyinə. Deyirəm ki, mənə bəs lazım olan bir köməkliyi göstərin də, mən də bəs işləmirəm. Mənə qayıdır, deyir ki, işləyirsən, deyirəm ki, yox, deyir ki, sənə sosialı verən mənəm. Deyirəm ki, işləsən, mən sosialı neynirəm? Nə hə, deyirəm, deyirəm, mən sosialı. Azərbaycan Respublikasının prezidenti Cavim İlham Əliyev, bax, öz pesatı ilə, imzası ilə medal verir, cəsur döyüşçü. Bax, burada, bu da mənim medalım. Bax, daha. Bax, mən nə qarmayacaq, bax, mən oturmuşam deyə evin içində, nə qarmayacaq. O dəfə getdim fəhləçilik elədim, qaldırdım, çoxu gördüm, qaldıra bilim mən, bütün bədənim gizirlədi. Nəyə görə? Yarama görə. Yarama görə bədənim gizirlədi. Dəyib də qəlpə dəyib. Nağarım, düz ombam nahiyyəsindən dəyib. Mən nağarım ədəm, qardaş, belə şey olmaz. Biz dərdimizi kimə deyək? Belə məlumdur ki, biz yaşaya bilmirik. Kimə deyək də bu dərdimizi? Qalmışıq girinc vəziyyətdə, bir dənə bizə kömək eləyən yoxdur. İcra hakimiyyəti, icra var, icra heç nə. Qoyduq icra konkret, deyək ki, biz sizə baxmırıq. Deyirəm ki, mən Opşit ildən də olsa evdir. Qadir deyir ki, sən deyir, mən vəsiqə göstər, ondan sonra sən evdirim. Niyə? Görəm, mən bir qolum olmayardı. Görəm, mən necə deyim, əyağım olmayardı. Da olmadı da, qolum yerində qaldı. Allahın qismətiymiş. Deyir, gələk, sən əyağın bir olmazdı, mən sənə ev verərdim. Deyir, sifətin bir olmazdı, ev verərdim. Niyə? Nağarım, gedim, mən özümü öldürüm. Yaşamaq olmur, valla. Bu icra hakimiyyəti konkret. Mən baxımsızlıq eləyir. Dəfələr önə gedmişəm yanına. Demişəm ki, mənə köməkliyə eləyəm, vəziyyətimiz pisdir. Geç sən xəbərləyəcəyik. Üstündən 4 ay getdi. İcradan xəbər yox. 6 dənə məşruq yazmışam, göndərmişəm. İcradan xəbər yox.